Azərbaycanla Türkiyə arasında səmərəli enerji tərəfdaşlığı birgə layihələr regional inkişafa, stabilliyə və təhlükəsizliyə xidmət edir. İqtisadiyyat naziri Mikayıl Cabbarov və SOCAR-ın prezidenti Rövşən Nəcəflə Türkiyənin energetika və təbii sərvətlər naziri Alparslan Bayraktarın görüşündə bu barədə danışılıb. Türkiyənin energetika və təbii sərvətlər naziri Alparslan Bayraktar enerji tərəfdaşlığının yeni qlobal trendlərə uyğun şəkildə inkişaf etdirilməsindən danışıb. Qeyd olunub ki, bu il Azərbaycanda təşkil olunacaq COP29-a tədbirdə alternativ enerji və digər sahələrdə müzakirələrin aparılmasına, əməkdaşlıq üçün yeni imkanların açılmasına təkan verəcək. Görüşdə iqtisadiyyat energetika sahəsində əməkdaşlığa dair fikir mübadiləsi aparılıb.